Xəbər verdiyimiz kimi İranın Abadan şəhərində Yunan-Roma güləşi üzrə Dünya Kuboku yarışı keçirilib. Turniri ikinci yerdə başa vuran pəhləvanlarımız artıq vətənə dönüblər. Xatırladaq ki, bir qrupunda mübarizə aparan güləşçilərimiz ardıcı olaraq Türkiyə, Belarus və Ukrayna millilərinə 5-3 hesabı ilə qalib gələrək qrup birincisi kimi finala yüksəliblər. Həlledici görüşdə digər qrupun qalibi Rusiya komandasına uzan güləşçilərimiz Dünya Kubokunu gümüş medalla başa vurub. Məqsəd bir yarışda iştirak etmək və finalda yəni qalib gəlmək idi. İdmançılarımız da çox ciddi yanaşırdılar. Şükürlər olsun ki, bu günlə yarış bitdi. Sevinç içindeyik, çünkü gelmişik. Yani ilk önce final güləşdik. Biraz hakimlerin haksızlığı nəticəsində komanda ikinci yere çıxdı. Biz yani iddialıydık çempion olmağa. Çünkü 2014 üçüncü yerine Dünya Kubukunda komanda layık görülmüşdü. 2015-ci ildə çempion olmuşdu. İstəyirdik ki, yeniden hemen nəticəni təkrarlayaq. Ancaq belə gətirdi studiyalar biraz hakimlərin qərəzli yanaşması ilə ikinci yerə yəni layiq görüldü. Biz hədəflənmişdik Dünya Kubokunu götürək. Lakin təəssüflə olsun ki, hakimlərin haqsızlığı ucbatından biz ikinci yerə layiq gördük. Çox sevinirəm ki, yəni biz dünyada liderlər sırasındayıq. Dünya Kubokunda bizi izleyen, bizi destekleyen her bir insana öz komandamız adından derin teşekkürümüzü bildiririk. Karşıda bizi Avrupa Çempionatı ve İslam oyunları gözlüyoruz. Biz komanda olarak çalışacağız ki, bizim Azerbaycan halkını geçen güzel bir qələbələrlə sevindirir inşallah. Rəqiblər çok güzlüydü. Final görüşünde rəqibim Olimpiya çempionuydu. Braziliyada keçirilən Olimpiya oyunlarının qızıl mükafatçısıydı. Gərgin mübarizə keçdi. Məğlub oldum ona. Halbuki onu məğlub edə bilərdim. Çalışacağım üzərimdə. İnşallah gələn yarışını məğlub edim. Sevindirici oldu ki, biz medalla qayıtmışıq. Hamımız sevinirik buna görə. Kuboku vətənə gətirmişik. Üzərimizdə olan hər bir adama, hər bir şəxsə öz dərin minnətdarlığımızı bildirir. Üzərimizdə olan zəhmətən hər bir şəxsə. Çox sağ olsunlar ki, bu qədər bizə dəstək verirlər. Xatırladaq ki, komandamız 2 il əvvəl Dünya Kubokunun sahibi olmuşdu.